Xoş gördük, hörmətli günəllər. Düşüncə körpüsü efirdədir. Studiyada mən Şöhrət İldəniz olacaq. Keçən verilişimizdə biz milli gücün formalaşmasından, milli gücün formalaşmasına qarşı çıxan qüvvələrin gördüyü işlərdən, fəaliyyətləri barəsində danışdıq. Təbii ki, bu maneələr, bu qarşı durmalar, bu problemlər yaratmaq istəyi Tehran rejiminin daimi gündəmdədir və Tehran rejiminə bağlı olan güclərin də hədəfləri məhz milli gücün formalaşmasının qarşısını almaqdır. Bugün biz məsələni biraz başqa istiqamətdən baxacaq. Vahid milli gücün formalaşmasında milli birlik amili. Təbii ki, milli birliyə nail olmaq əslində çox çətin bir məsələdir. Nəyə görə? Fərqli-fərqli təbəqənin nümayəndələri, fərqli siyasi baxışlar, fərqli cəryanların nümayəndələri və bütün bu cəmiyyəni bir yerə toplamaq və milli gücün formalaşmasına nail olmaq və bunun gücü formalaşdırmaq üçün milli birliyə nail olmaq çətin və biraz da uzun prosesdir. Bunun üçün ardıcıl addımlar atılmalı, ciddi addımlar atılmalı, diqqətli addımlar atılmalı, qarşı tərəfdə fərqli, yenə dediyim kimi, fərqli təbəqənin nümayəndələrini incitməməli, küstürməməli və s. və ilaxır. Və bütün bunların birliyini əldə eləmək üçün ciddi çabalar göstərmək lazımdır. Studiyamın qonaqlarından bu barədə danışacaq. Mən ekranda Sadiq bəyə görürəm, siyasətçi Sadiq Səbəyli. Yəqin ki, bizim digər bir qonağımız Çingiz Göytürk də qoşulacaq və Sadiq bəylə başlayaq. Sadiq bəy, mən təqribi bir belə deyək, tərif verdim bizim bugünkü mövzu ilə bağlı. Gəlin, əvvəl milli birlik deyəndə nəyi düşünürük, nəyi nəzərə alırıq, kimləri nəzərə alırıq, hansı gücləri, hansı qüvvələri, hansı siyasi cəryanları, hansı ədəbi cəryanları, fərqi yoxdur. Bunun hamısı bir yerdə milli birlikdir, hansı belə deyək, sinifi nəzərə alırıq. Bunu bir aydınlaşdıraq. Nəyi nəzərdə tuturuq milli birlik deyəndə? Çox xoş gördük sizi. Mən də sizi salamlayıram, həm də dəyərli tamaşaçılarımızı. Yəqin ki, Sayın Çingiz bəy də verilişimizə qoşulacaq. Texniki səbəbdən dolayı ola bilsin ki, müəyyən sorunlar yaşansın. Bu söhbətləri biz Sayın Şöhrət bəy hər zaman millətimizə açıqlayırıq ki, bu Milli Dövlətçilik Şurasının platformu əsasında, onun prinsiplər əsasında aparılır və o prinsiplər əsasında biz söhbətlərimizi dəyərləndiririk, millətimizlə paylaşırıq və çalışırıq ki, millətimizə Milli Dövlətçilik Şurası adından və yaxud onun baxış açısından düşüncələrin nədən ibarət olduğunu gündəmə gətirək və söhbətləşək millətimizlə. Təbii ki, hesab edirəm ki, bu həm də yaxşı qarşılanır. Mən öncə təşəkkür edirəm o dəyərli insanlarımıza ki, münasibət bildirirlər, fikirlərini yazırlar. Tənqidi fikirlər də ola bilər, təşviq edici şükürlər olsun ki, fikirlər də var. Və bu özü sevindiricidir. Sizin sualınıza gəldikdə isə milli birlik təbii ki çox geniş anlamlı bir məsələdir və bu milli birliyin vahid milli gücün oluşturulması istiqamətində milli birlikdən danışırıq. Güney Azərbaycanı nəzərə alaraq biz bu məsələni danışanda təbii ki bir sıra onun birləşdirici amilləri fərqli yanaşma tələb edir. Bütöv o dövlətçilik anlayışı ilə danışanda onun yanaşması da fərqli olur. Məsələn, Quzey Azərbaycanda azərbaycançılıq ideyaları əsasında, azərbaycançılıq əsasında bir dövlət öz, belə deyək də, milli siyasi siyasətini oluşturur, toplumsal siyasətini oluşturur, ictimai siyasi o fəaliyyətlərini yürüdür, vətəndaş cəmiyyətinin formalaşdırılması üçün bir çox sahələrdə
iş görür. Kültürel sahədə, ictimai sahədə, iqtisadi sahədə və. Və bütün bunların hamısı bir dövlətin o dövlətçilik anlayışını toplumun içində otuzdurmaq, toplumun dəstəyini qazandırmaq və bütövlükdə bir suveren, müstəqil dövlətə çevirmək və güclü bir dövlətə çevirmək. O plan ki, biz görürük ki, artıq Azərbaycan o prosesi aparır. Yadınızda olsa, Azərbaycan prezidenti 2002-ci ilin, səhv eləmirəmsə, noyabr ayıydı. O, Türk Dövlətlər Təşkilatının zirvə görüşündə Güney Azərbaycanla bağlı da, yəni belə deyək də, müstəqil Azərbaycanın o ərazilərindən xaric, yəni siyasi coğrafiyasından xaric Azərbaycanlıların, 40 milyonluq Azərbaycanlıların nəzərdə tutub danışanda Güney Azərbaycan biz deyirik də, düzdür mü? Onlara xitabən söhbətində Azərbaycançılıq ideyaları əsasında bizim dilimizin, mədəniyyətimizin, milli kimliyimizin qorunub saxlanılması və onun inkişaf etdirilməsi məsələsini ortaya qoydu. Və onu bir növ, bir strateji baxış, davamlı dəstək və davamlı iş kimi həm də o Türk Dövlətlər Təşkilatının bir işi kimi də ortaya qoydu. Təbii ki, burada Azərbaycançılıq ideyaları əsasında deyəndə bu Güney Azərbaycan məsələsini də kapsayanda burada o vahid milli gücün oluşturulması prosesində milli birliyin ortaya çıxması çox önəmlidir. Amma bu hansı amillərlə olur? Yəni biz kimləri özümüzə müxatəb götürürük? Təbii ki, burada biz deyirik ki, Güney Azərbaycan milli azadlıq hərəkatı. Bu hərəkatın özünün içində bir milli ideya var. Bu milli ideyada artıq siniflər, artıq şəxslər, artıq belə deyək, siyasi baxışlar, kültürel baxışlar orada və yaxud cinsi azınlıqlara, çoxunluqlara, qadına, kişiyə bölmə məsələsi deyil. Bir millətdən söhbət gedir ki, o millətin gələcəyi bir milli siyasi hədəf olaraq millətin öz iradəsi ilə formalaşmalıdır. Çoxları çalışır ki, bu olmasın. Bu anlayış, bu qavram, yəni o millət anlayışı və o milləti təşkil eləyən, millətin varlığını özündə əhatə eləyən dəyərlər formalaşmasın, parçalansın. Bu mənada biz heç bir siniflərə bölmədən, hətta siyasi baxışından aslı olmadan bütün milləti nəzərdə tuturuq. Yəni elə bir süreç vardır ki, siz bilirsiniz də Şöhrət bəy, biz 100 ildir asimilasyona məruz qalmış bir şəraitdən həm də danışırıq. Yəni dilimiz yasaq olubdur, milli kimliyimiz təhrif olunubdur, tarixi kimliyimiz təhrif olunubdur, mədəni dəyərlərimiz o əlimizdən alınmağa çalışılıbdır. Bizim deyək ki, o şeylər ki, bir milləti təmsil eləyir, onlar çalışıblar ya bizim əlimizdən alsınlar, ya təhrif eləsinlər. Yenidən bunu, bu prosesi qaytarmaq təbii ki, o milli birliyin oluşturulması sürecinin içində gedən bir prosesdir. Və onu vahid gücə çevirmə prosesinin içində gedən bir prosesdir. Demək budur ki, elə bir şəraitdən çıxmaq, yeni normal bir şəraitə dönüş və milli kimliyi əsasında
milli düşüncə əsasında, Azərbaycançılıq ideyaları əsasında milli birliyin formalaşdırılması prosesini aparmaq çətindir. Bir çox necə deyərlər, doğru yanaşmalar gərəkdirir. Burada sadəcə siyasi, ideoloji, təşkilati baxış açısı ilə məsələyə baxmaq o mənada ki, çünki bizim təşkilatımız var, bizim təşkilatımız bu cür düşünür. O zaman ancaq öz müxatəblərimizin deyək ki, üzərində çalışaq. O da ola bilər, yəni biri var, deyir ki, mən məsələn ancaq bu sahəni özümə götürürəm. Tamamdır. Amma digər sahələri, digər prosesləri, digər o milli gücü oluşturan, birliyi sağlayan prosesləri inkar eləyən deyək ki, fəaliyyətlər aparılanda o zaman sorun olur. Ona görə də Milli Dövlətçilik Şurasının baxış açısı budur ki, bütün milləti kapsayan bir yanaşma ilə məsələyə baxılmalıdır ki, o milli vahid güc formalaşsın və orada bir milli iradənin ortaya çıxmasına şahid olaq. Çoxları çalışır ki, bu iradə ortada olmasın, parçalansın. Yəni, heç başlamadan parçalansın və təbii ki, o birlik adı altında aparılacaq o milli siyasi fəaliyyətlərin özü sözsüz ki, həm də sistemləşdirilməlidir. Sistemləşməlidir ki, o gəlib o istədiyimiz nəticəni versin, o birləşdirici amillər deyək ki, effektiv olsun. Təbii, mən razıyam sizlə o mane olan amillər barəsində danışaraq. Çingiz bəy, xoş gördük sizi. Xoş gördük. Siz texniki baxımdan biraz gec qoşuldunuz, narahat olduq ki, qoşulmayacaqsınız. Amma qoşuldunuz. Mən Çingiz çox üzr istəyirəm, məndən irəli gələn bir problem oldu. Hər ikiniz də xoş gördük, dəyərli izləyicilərimizlə mən salamlayıram. Təşəkkür edirəm. Çingiz bəy, biz təqribi milli birlik amili barəsində giriş fikirləri Çingiz bəy, Sadiq bəy dedi, mən də öz fikrimi dedim. Sizə sualım bu istiqamətdə olacaq. Milli birlik, üzr istəyirəm, milli birliyə nail olmaq təbii, dediyi hər ikimiz də dediyi çox çətin bir prosesdir. Yəni, həmin fərqli düşüncələr, fərqli siyasi baxışlar, fərqli mövqe sahiblərinin milli birliyinə nail olmaq uzun bir prosesdir. Bunu başa düşürük. Və biz milli birliyə nail olmaq üçün, elə Milli Dövlətçilik Şurası, o cümlədən sizin özünün, təqdim elədiyimiz vasitələr, təqdim elədiyimiz tezislər hansılardır? Biz nəyi təqdim edirik? Nə deyirik ki, o milli birliyə insanları, cəmiyyətləri, siyasi baxışları, fərqli olan insanları bu birliyə cəlb edə bilək? Təbii, bir amil, Sadiq bəy dedi, milli azadlıq hərəkatındakı milli ideologiyadır. Amma digər amillər də var. Buyurun. Bəli, çox təşəkkür edirəm. İlk öncə biz bu milli birlik dediyimiz anlayışı bir izah eləməmiz lazımdır. Milli birlik nə deməkdir? Milli birlik öz-özlüyündə nəyi ifadə edir, nəyi qapsayır və nəyi öz içərisinə almır. Buyurun deyin. Sadiq bəy dedi, siz də buyurun deyin. Milli birlik təbii olaraq ki, hər kəsin eyni şəkildə düşünməsi, hər kəsin eyni prosesə, eyni mövzuya, eyni məsələyə eyni şəkildə baxışı demək deyildir. Kəsinliklə bu demək deyildir. Milli birlik tamamilə fərqli bir anlayışdır. Konkret məsələlər üzrə konkret məsələlərdə o cümlədən məsələ deyək ki, vətən anlayışında, o cümlədən milli kimlik anlayışında və s. bir sıra genel məsələlərdə ortaq düşüncə və vahid davranış sərgiləyən insanların birlikdəliyinin adıdır. Milli birlik. Bu
Bütün meselelerde bu böyle olabilir mi? Bütün meselelerde insanlar vahid davranabilir mi? Bütün meselelerde insanlar tek bir bakış açısıyla meseleye yanaşabilir mi? Bu birinci merhalede insanların öz təbiyyətinə ziddi. İkinci merhalede insanların farklı düşünceler ortaya atarak, farklı düşünceler istehsal ederek cemiyetin inkişafına tesir etme imkanlarını elinden alır. Üçüncüsü tamamıyla antidemokratik bir davranıştır. Dolayısıyla bütün meselelerde bu hamının eyni düşüncesi mümkün değildir. Milli birliği neler milli birliğe getirip çıkartır? Milli birliği temin eden ana unsurlar neden ibarettir? Milli birliği temin eden ana unsurlardan danıştığımızda tamamıyla bir toplumun insanlarının birlikte aynı davranışı ve aynı düşünceni hemen mövzu etrafında sergilediği meselelerdir. Misal için Azerbaycan'ın güneyini götürerek yahut da bütün Azerbaycan toplumunu götürerek bizim dilimiz bizi birleştiren en önemli unsurlardan birisidir. Yani o birliği temin eden en önemli unsurlardan birisi bizim vahid dilimizdir. Bütün topluluklarda bu dilin maddileştirilmesinde ve maddi tezahür tapmasında en önemli rol oynayan vasıta olarak yazı, müşterek yazı, ortak yazı milli birliği temin eden diğer bir unsurdur. İnanç vasıtası, vahid inanç bu milli birliği temin eden diğer bir unsurdur. Genelde bütün topluluklarda aparıcı bir inanç vasıtası mövcud olur ki bu milli birliği temin edilir. Ama bizim milli birliğimizin en önemli teminatçısı bizim medeniyetimizdir. Milli medeniyetimizdir. Medeniyet bizi birleştirir. Medeniyet bizi bir araya getirir. Ve bizi aynı zamanda bu sadaladığım unsurlar bizi aynı zamanda da farklandırır. Kimden farklandırır? Bizim milletimize ait olmayan, bizim millet anlayışımıza ait olmayan bütün unsurlardan. Misal için Fars'tan bizi farklandırır, Arap'dan bizi farklandırır, Baloç'tan bizi farklandırır, Kürt'ten bizi farklandırır vesaire. Ve diğer bir amir tarih amiridir. Tarih amiri, vahid tarihi, vahid geçmişi, vahid hadiseleri yaşayan ve o hadiselerin aharından çıkıp gelen insanlar, toplum vahid bir tarihe sahip olur ve vahid tarih bizi milletleştirir, milli kimliğimizin oluşmasına ve dolayısıyla milli birliğin teminine sebebiyet verir. Ama burada en önemli meselelerden birisi, bunlar tabii olarak bugüne kadar bizim Azerbaycan toplumunda bizi birleştiren unsurlar olarak devam edildi. Düzdür. Bunlara yönelik çok ciddi baskılar vardı. Bunların ortadan kaldırılması, öz medeniyetimizin inkişaf ettirilmesine maneçilikler, öz dilimizde yazıp pozmamıza, öz dilimizde düşünmemize maneçilikler, öz elbamızın oluşmasına maneçilikler, vahid tarih şuurumuzun tamamıyla sahtalaştırılması ve bir İran tarihi adı altında bize tamam fergili bir tarih anlayışının aşılanması vesaire ve ilahe. Bunların hamısı bütün baskılara rağmen tabii olarak
bizim keçmişdən gələn və bugünə qədər milli birliyimizi təmin edən ünsürlərdir. Amma milli birliyi təmin edən digər ünsürlər də vardı ki, biz bunun təmin olunmasında olunduğunda milli birliyimizi daha da gücləndirmiş ola bilərik. Nədir bu? Amal və ideallarımız, gələcəyə baxışımız və hədəflərimiz. Bu hədəflərdə, biz birləşə bilirsək, milli birliyimizi daha da gücləndirərik. Bu hədəflərdə birləşə bilməzsək, milli birliyimizi zəif tutarıq. Və mən bunu da ifadə edeyim ki, sosial, psixoloji, kültürel güc amilindən, güc ünsüründən biz söhbət elədiyimizdə, yəni ümumiyyətlə milli gücün formalaşmasından söhbət elədiyimizdə, sosial, psixoloji, kültürel güc anlayışından biz söhbət elədik və bu milli birlik nə dərəcədə güclənirsə, nə dərəcədə amal, ideallar və daha doğrusu ortaq məsələlər, ortaq düşüncələr, ortaq davranışlar əsasında nə dərəcədə güclənirsə, o toplumun sosial, psixoloji, kültürel güc ünsürü daha güclü olur və milli birlik də onunla orantılı bir şəkildə, onunla paralel bir şəkildə inkişaf edir. Milli Dövlətçilik Şurasının bu doğrultuda nələr etdiyinə gəlmək istədiyimizdə mən istərsəniz bunu ayrıca bir sual olaraq mən cavablayım. Çünki bunun da izahı bir balaca geniş olacaqdır. Buyurun. O, Sadiq bəylə bir sualı davam elətdirim. Sadiq bəy, məni bir məqam maraqlandırır. Milli birliyə nail olmağın vasitələrini, amillərini Çingiz bəy izah elədi, elə siz də giriş sözünüzdə bu fikirlərinizi bildirdiniz. Amma milli birliyin mane olmasına, milli birliyin formalaşmasına ən çox mane olan Tehran rejimidir. Təbii, millətin birliyinə istəməz ki, Azərbaycanın, Güney Azərbaycanın birliyinə əhalinin bir hədəfə vurmağını təbii ki, istəməz. Bu baxımdan mane olan amillər barəsində istəyərdim danışaq. Onların hədəfində nə var? Milli birliyin formalaşmasına mane olan hədəflər. İstəyərdim bu istiqamətdə fikir bildirəsiniz. Yəni, mən də çox özür istəyirəm, sözünüzü kəstim, başlamamış. Mən də bəzi insanların, bəzi güneydən olan bəzi siyasətçi deyənlərdir və yaxud da ki, siyasi şərtçilərdir. Yazılarına, pozlarına, videolarına YouTube-da baxıram və çox təəssüf ki, vahid Azərbaycan müstəvisində bu milli birliyi görənlər, belə deyək, azdır. Bəlkə də çoxdur, amma üzdə olan o milli birliyə mane olanlardır. Onların səsi daha çox gəlir. Nəinki, tutaq ki, sizin irəli sürdüyünüz tezisləri dəstəkləyən güclərin. Buyurun. Burada təbii ki, siyasi amillər, sizin də dediyiniz kimi, yəni o birliyin, milli birliyin oluşturulmasının qarşısında duran siyasi amillər və hər halda o siyasi amili də təmsil eləyən əgər bir dövlət isə, İran adlanan ölkədirsə və o prosesi aparırsa və ona da özü üçün çox argumentli şəkildə əsaslandırılmış formada fikir üretir, inandırır, bir sıra insanları o şəkildə ələ alır, bir sıra insanları pulla ələ alır, bir sıra insanları hər halda nüfuz eləyir, o sisteminə nüfuz eləyir və o prosesləri aparır. Amma burada bir məsələnin mahiyyəti gərək açıla ki, biz deyəndə ki, bir millətin milli birliyə ehtiyacı var. O anlamda deyir ki, o millətdə fərqli fikir olmamalıdır, fərqli yanaşma olmamalıdır, fərqli qruplaşma olmamalıdır. Bütün bunların hamısı vahid gücün oluşturulması istiqamətində bir məqsədə qulluq etməlidir. O məqsəd nədir?
biz deyirik ki, Azərbaycançılıq ideyaları əsasında Azərbaycan vətəndir. Orada da yaşayan azərbaycanlılar öz gələcəklərini, öz dövlətçiliyini, öz sərvətini, öz malını, mülkünü, öz demokrasisini qurma haqqına sahibdir. Kimsə ona diktə eləyə bilməz ki, sən qovumsan. Yəni qovmiyyət hər halda bir belə deyək də bir termindir. Çox işlənir. Qəbiləsən. Yəni bizi hətta bu qəbilə səthində görürlər və yaxud bir etnik. Bəh. Etnik də deyəndə yəni onun sadəcə bir kültürel ictimai bir qrup. İctimai bir qrup məsələn əlində oxla ora qaçanlar. Heç onun məsələn torpağı bəlli deyil, ərazisi bəlli deyil, tarixi bəlli deyil, dili, kimliyi formalaşmayıb və s. Yəni onu da o qəbilədən çıxıb indi etniki də qoyurlar onun yanına ki, millət deməsinlər. Bunları deməsinlər deyə təbii ki, maneçiliklər yaratmalıdırlar. Və sizin də deyə, o sistematik bir maneçilik olmalıdır. Özdə, Sadiq bəy, yəni milli birlik anlamında Qüzey Azərbaycanı kənarda görürlər. O problem oradadır. Yəni, vahid millət anlayışında Qüzey Azərbaycanı kənarda görmək yəni, bütün hallarda absurddur. Yəni, vahid güc, milli birlik anlayışı varsa, o taylı, bu taylı, belə deyək, pütöv olmalıdır. Bu milli birlik anlayışı pütöv olmalıdır, mənim fikrimcə. Elə məsələ odur da, məsələ odur ki, biz deyəndə ki, Azərbaycan dövləti və o bizim millət olaraq dövlətçiliyimizin, bizim millət olaraq varlığımızın təmsilçisi Azərbaycan dövlətidir, onun bayrağıdır, onun atributlarıdır və onun o azərbaycançılıq ideyaları dövlət səviyyəsində bu proseslərin aparıcı məsələləridir. Onda o gəlir o prosesi vurmaq üçün müxtəlif əlindəki imkanları o deyir, səfərbər eləyir ki, maneçiliklər törətsinlər. Niyə bunu deyirəm? Baxın, biz milli birlik deyəndə dedi ki, vahid bir hədəfə yönəlik olur, vahid milli güc oluşdurulur və vahid milli güc oluşanda bunun strateji əhəmiyyəti artır da, yəni. Bu varlığın, bu mövcudluğun, bu millətin o strateji əhəmiyyətini artırır. Onun milli birliyi. Onun varlığı. Təbii ki, fikirləşəndə ki, yaxşı, bunun əhəmiyyəti artırılacaq, bunun strateji dəyəri artırılacaq, bundan hesablaşmaq zorundasan, bunun haqqını vermək zorundasan, da buna qəbilə deyə bilməyəcəksən, buna etnik deyə bilməyəcəksən, buna hətta etniki siyasi, siyasi etnik, yəni da belə çox bunlara güzəşt eləsə, deyərik ki, siz etniksiz, sizi kültürel, ictimai bir birliksiz müəyyən siyasi haqqınız da var. Məsələn, dilinizi də ala bilərsiniz onun içində. Ya bəzi o idarə etmə sistemində sizin də rolunuz ola bilər. Bugünləri Cümhuriyyət İslami o prosesi aparır. Məsələn, deyək ki, indi elə bu son prezident seçkiləri oyunlarında İran adlanan ölkədə deyirlər ki, artıq biz gərək regional idarə etmə sistemini gətirək, yoxsa başqa cür mümkündür. İndi o regional idarə etmə sistemini hansı plan əsasında eləyirlər, nəyə qarşı qoruyurlar, onu biz yaxşı bilirik. Çünki sistem ümumiyyətlə mafiyalaşdırılmış bir sistemdir. Sipahi pasdaran və dini rəhbərliyin əlində olan bir sistemdir. Yəni, Əli Xamenei'nin nümayəndəsi Sipahi pasdaranın Daxil İşlər Naziri üzərindən o standart adı altında o 31 ostana yerləşdirdiyi sistem, onlar işləri, o ikisidir. Onların, o deyir, digər şeylərin rolu yoxdur və orada da mafiya biçimindədir. Nəysə, bu uzun söhbətdir, amma sözümün canı budur ki, hətta bunu gəlirlər, atırlar ortaya ki, regional bir idarə etmə sistemi, amma bunun nə qədər hüquqları olacaq, nə qədər deyək ki, imkanlar olacaq və s. Azadlığı nə qədər olacaq?
azadlığı nə qədər olacaq, öz sərvətinə necə özü qərar verəcək. Deyək ki, Azərbaycanın illərdir ki, mis mədənini çalırlar, çapırlar, aparırlar, meşələrini qırıb aparırlar, yeraltı sərvətini aparırlar, bütün kənd təsərrüfatını məhv edirlər, xarici əlaqələrini sıfırlayıblar, bank sistemini orada ümumiyyətlə fəaliyyətə imkan vermirlər, özəl bankların orada fəaliyyətinə imkan vermirlər. Pulların Azərbaycanda toplaşır, yəni Güney Azərbaycanda məsələn, deyək ki, pul gəlir, bir həftədən artıq o banklarda qala bilməz. O mərkəzə getməlidir, çünki orada hər hansı formada sərmayənin qoyulmasına imkan vermirlər və s. Yəni, dərd bir dör. Sözümün canı budur ki, biz deyəndə ki, milli birliyin həm də o strateji məqsədlərə yönəlik bir güc oluşturması var və ona nail olmaq istəyir. O strateji məqsədlər, o strateji əhəmiyyətin oluşturulmaması üçün maneçiliklər. Maneçiliklərin də əsasında budur ki, Azərbaycançılıq ideyaları ilə formalaşacaq bir milli azadlıq hərəkatı, yəni güclü milli azadlıq hərəkatının formalaşmasına imkan verməmək. Birinci addım, orada parçalanma, toplumun içində parçalanma. Əgər bu gücləndisə, da əlimizdən bir iş gəlmir, bu genə ilə Azərbaycan bayrağını götürür, haray-haray mən Türkən deyir, Azərbaycan var olsun deyir, sən çağırsan gələrəm mən deyir. Düzdür mü? Eybi yoxdur, ölərəm mən. Sən yaşa Azərbaycan. Bunu yüz minlərlə, milyonlarla bizim gənclərimiz səsləndirir. Nə üçün deyir? Eybi yoxdur, ölərəm mən. Sən yaşa Azərbaycan. İrançılıq yox, İran yox. Fars yox, Farsın mədəniyyəti, kültürü, öbürsü, öbürsü yox. Amma deyirlər ki, aha, burada işimiz çətinləşdi. Bunlarda bir milli birlik oluşubdu bu kütlənin, toplumun, millətin içində. Bu amili necə vura bilərik? İmkan verməyək bu təşkilatlansın. Təşkilatlanma sürecində onun siyasi təmsilçiliyinin oluşturulmasının qarşısını alaq. Ondan sonra gəlirlər, təşkilatların içində ayrılıq yaradırlar. Federal istiqlal davası, o dava, bu dava, nə bilim, nə iş, söhbət bunlardan getmir. Gündə bir söz dəyişirlər. Görürlər, bu atılmadı, o birisinə keçirlər. Görürlər, bu olmadı, o birisinə keçirlər. Baxın, Azərbaycançılıq ideyası deyəndə burada vətən, millət, milli kimlik, dil, amili, onun etnik amili, digər amillər də gəlir hamısı. Birləşir, olur bir millət, bir vətən və ideya. O ideya əsasında millət formalaşır, güclənir, onun əsasında siyasi təmsilçilik formalaşır, güclənir, onun əsasında o dövlətçilik təmsilçiliyi ortaya çıxır. Olur Azərbaycan, onun bayrağı var, dövlətdir, gücü var, söz sahibidir. Deyirlər ki, eydadı bidad, bu da hələ bu 10 milyonu belə eləyir, bunun 50 milyon bir araya gəlsə, nə eləyir? Ondan sonra gəlir tərif eləyir. Məsələn, bizim tariximizi tərif eləyir, cəmiyyətimizin sayını belə tərif eləyirlər. Deyirlər ki, Azərbaycanda, yəni Güney Azərbaycanda çox yaşayan adam yoxdur ki, 10 milyon cəmi adam var. Sonra elə bu rejimin öz amarına baxırsan, görürsən ki, bunların yazdığı amar, yəni istatistik bilgilərlə. İndi biri 10 il bundan qabaqdır, biri 5 il bundan, neysə, zülüm şahsı ilə deyir, bir istatistik bilgi tapırsan, görürsən hələ o istatistik bilgidə Güney Azərbaycanın tarixi ərazilərində ən azı 25 milyondan çox Azərbaycan türkü yaşayır. Yaxşı, sən bu 25 milyonu niyə görməzdən gəlirsən? Ona görə ki, ona İrançılıq, yəni deyir ki, biz İranın hər yerində, o coğrafi ərazisini hər yerdə, ona görə də Azərbaycan mərkəzli düşüncə əsasında Azərbaycan o dövlət təmsilçiliyini gücləndirən prosesə yönəlik hər hansı bir siyasi təşkilatlanma, siyasi təmsilçiliyin oluşmasına imkan verməyən. Ona görə də təbii ki, Şöhrət bəy, bunları belə deyək də, vurmaq üçün, bunlara mane olmaq üçün,
bu 5 nəfərin, 3 nəfərin, 2 təşkilatın işidir? Yox. Təbii ki, bunun arxasında bir siyasi güc var, iqtisadi güc var, dövlət gücü var. O da İran adlanan ölkənin müxtəlif istiqamətlərdə yerləşdirdiyi çox təəssüf o imkanlardır ki, o imkanların əlinə təsəvvürünüzə gətirin. 2022-ci ildə prezidentin Türk Dövlətlər Təşkilatının zirvə görüşündə açıq şəkildə dəstək bəyanatını, onu vurmaq üçün əllərindən gələni elədilər. Güney Azərbaycanda Azərbaycan prezidenti mənim prezidentimdir deyən insanların sayı milyona qatlandı o prosesdən sonra. Dedilər, ey dadı bir daha, nə iş gördük biz? Biz bu prosesi vurmalıyıq. Və çox təəssüf ki, bax, yenə deyirəm, çox təəssüf ki, bəzi şeyləri bu televizyondan demək olur. Çünki yenə düşmən istifadə edir. Amma çox təəssüf ki, biz bəzi proseslər görürük ki, Azərbaycan prezidentinin azərbaycançılıq ideyaları əsasında formalaşan bizim dövlətçilik təmsilçiliyimizin vurulması istiqamətində iş aparılır və bu çox sistemli, çox ciddi məsələdir. Çox təəssüf, bunu da deyim ki, bəzi insanlar gəlirlər İran adlanan ölkəni elə tərifləyirlər. O deyir, toyda bəyi tərifləyək ki, ay kişi bir yerində otur. Nə tərifi? Sən nə başsağlığı verirsən İbrahim Rəzə? Sən kimsən? Sən bu işin harasındasan? Neçədən birsən? Sən elə səhərdən axşama deyirsən, mənim dədəm də filan idi, babam da filan. Hər şey əl çətə, git dədənlə, baba onunla məşğul. Yetər axı, bu bizim milli taleyimizi, bizim siyasi taleyimizi sən gətirəsən, falçılıqla həll eləyəsən. Bunun mistik əlaməti belə gəldi. Onun mistik əlaməti belə gəldi. İranda nə bilim, liberal filan şeylər belə. Əşi, o deyil. Ay qardaş, o deyil. Milləti yanlış yönləndirmə, yalan demə, əl çək, otur yerində. Qoy biz bu millətin taleyi ilə, milli birliyinin oluşturulmasına, vahid milli gücə getmə prosesində ki, o prosesi ilə məşğul olaq. Yəni, burada bir çox amillər var ki, mane olurlar bizim mədəni kimliyimizi qurmaq və digər manelərin yaradılması prosesi ki, təbii ki, bunların qarşısında durmaq, Sayın Şöhrət bəy, bunu da deyir. Biz hər zaman deyirik ki, o milli dövlətçiliyin təmsilçiliyi zirvəsinə oluşmaq, bir təbii döngünün yaradılmasına nail olmaq prosesində həm də Azərbaycan dövlətinin, Azərbaycan o azərbaycançılıq ideyaları əsasında formalaşdırmağa çalışdığı dövlətin 50 milyonluq bir sürəci var. O sürəcin içində məsələlərə baxılanda bir çox məsələlər öz həllini tapmalıdır və hesab edirəm ki, buna nail olmasaq ayrı-ayrı sorunlarımız da çıxacaq. Buyurun. Bəli, qarşısında durmaq lazımdır. Çingiz bəy, sizin söhbətimizi sizinlə davam etdirək. Sizin Milli Dövlətçilik Şurası adısından, yəni o aspektdən milli birlik anlamına, amilinə baxışınızı istədiniz, ifadə eləyəsiniz. Buyurun, ifadə eləyin. Bir də bir xırda bir nüansa toxunum. İstəyərdim onu da həmin o çıxışınızda qeyd eləyəsiniz, o suala da cavab verərsiniz. Siz milli birliyin tərifini də gözəl verdiniz və o milli birliyə çatmağın vasitələrini də sadaladınız. Mənə o sadaladıqların arasında bir məqam mən eşitmədim, ya düzgün başa düşmədim. Siyasi ideoloji baxımından milli birliyə nail olmaq, yəni siz mədəni, ədəbi, dil baxımından və s. sadaladınız. Siyasi ideoloji baxımından milli birlik anlamına, milli birliyə çatmağın da bir yolu varmı? Buyurun. Siniz bəy, səsiniz gəlmir. Buyurun. İndi var mı səsim? Var, var, buyurun. Təşəkkür edirəm. Mən zaten o məsələni ötəri bir şəkildə vurgulamağa çalışdım. Bu amal və ideallardan söhbət etdikdə, ülküdən söhbət etdikdə və hədəflərdən söhbət etdikdə zaten o milli siyasi ideolojinin
Yani o milli siyasi ideoloji dediğimiz mesele, o amal, hedef ve ideallar uğrunda formalaşan düşüncelerin sistemi demektir. Sistemi demektir ve biz o amal ve ideallarımızın, o hedeflerimizin konkret bir şekilde cemiyete təqdim olunmasının, cemiyete təqdim olunmasının tərəfdarı olmuşuq her zaman. Biz milli hərəkat, milli dövlətçilik şurası olarak milli hərəkatımızı tərif etməkdən tutmuş ta en sondaki məsələlərə qədər hamısına öz baxış açımızı ortaya koymamızın səbəbi məhz bundan ibarətdir. Biz hər hansı bir millət haqqında bir düşüncə formalaşdıracaqsa, milli hərəkatda hər hansı bir düşüncə formalaşdıracaqsa, bu milli hərəkatın mahiyyətinə xidmət etməlidir. Dolayısıyla, mən nəyi ifadə eləməyə çalışıram? Birisi gəlir, deyir ki, mən milli hərəkatam. Birisi gəlir, deyir ki, mən milli hərəkatam. Amma imkan verməməliyik Azərbaycanın quzeyi bizim məsələlərimizə müdaxilə eləsin və yaxud imkan verməməliyik ki, Azərbaycan toplumu, Azərbaycanın quzeyindəki toplumumuz, insanlarımız Azərbaycanın güneyindəki məsələlərlə bağlı hər hansı bir fikir səsləndirsin, hər hansı bir məsələ ortaya qoysun və s. Biz deyirik ki, bu milli hərəkata qarşı, milli hərəkata qarşı bir düşüncədir. Nəyə görə? Çünki bizim milli hərəkət bir millətləşmə prosesidir və bu millətləşməmizi biz ayrı-ayrılıqda yürütməmişik bugünə qədər. Bu millətləşmə sürecimiz iki əsrə yaxındır ki, davam edir və biz birlikdə Quzey və Güney olaraq birlikdə bu millətləşmə prosesini davam elətdirmişik. Azərbaycanın quzeyində zaman zaman millət bu proses daha güclü bir şəkildə davam edib, siyasi inzibati səbəblərdən dolayı Azərbaycanın güneyi, məsələn bugün olduğu kimi məhdudiyyətlərlə qarşılaşıbdır. Amma bu deməkdir, demək deyil ki, Azərbaycanın güneyi, Azərbaycanın quzeyində gedən proseslərə biganə qalıbdır və millətləşmə sürecində tamamilə məsələnin eşiğində qalıbdır. 44 günlük müharibədə bunun şahidi olduq. 90-cı ildə 20 yanvarda bunun şahidi olduq. İran adlanan Cumhur İslami dönəmində, İran adlanan məkanda 1360-cı il, yəni 1981-ci ildən sonra ilk açıq və dövlətdən icazə alınmamış aksiyalar məhz Azərbaycan türkləri tərəfindən quzeydə xalqımızın qətlalım olunmasına etiraz olaraq gerçəkləşdi. Burada Azərbaycanın güneyindəki insan, Təbrizli tələbələr, Tehrandakı tələbələr imkan vermədilər ki, səslərini ən azından yüksətdilər və dedilər ki, biz kimin tərəfindəyik, nəyin tərəfindəyik? Milli hərəkət budur. Milli hərəkəti gətirib Azərbaycanın quzeyinin taleyinə və yaxud quzeylini Azərbaycanın güneyinin taleyinə biganə yanaşmağa dəvət etmək bu milli hərəkət deyildir. Və yaxud milli birliyimizi təmin etmək üçün zaman zaman bizə dedilər ki, bayaqları mən milli birlik məsələlərini, milli birliyin tərifi ilə bağlı məsələləri danışdığımda bir məsələyə işarə elədim və dedim ki, ortaq məsələlərdə birliyi təmin etmək mümkündür və bu ortaq düşüncələr hər şeydə ortaqlıq olmaz. Bu genel məsələlərdə, böyük məsələlərdə, böyük anlayışlarda birliyi təmin etmək lazımdır və bu birliyi təmin edərək cəmiyyətin içərisindəki müxtəlif düşüncələri, müxtəlif meyilləri, müxtəlif davranış tərzlərini yox saya bilməzsiniz və ya onu tətil edin deyə bilməzsiniz. Bu, əgər bunu deyərsəniz, bunun adı olar pəhləvizm, süfrəsində oturduğunuz pəhləvizm və ya xomeynizm.
Xomeyni də inkar yolu ilə, düşüncələri inkar yolu ilə hərəkət yola çıxdı. Pəhləvilər də düşüncələri və millətləri və varlıqları inkar yolu ilə yola çıxdı və nəticəsi bu oldu. Milli Dövlətçilik Şurası olaraq zaman-zaman bizə istiqlal federalizm savaşlarını yaşadıblar. Zaman-zaman bizə deyiblər ki, düşüncələri gizlədin, istiqlal məfkurəsindən danışmayın, federalizm məfkurəsindən danışmayın, haqlarınızdan danışmayın, dil haqqında, dil uğrunda mübarizədən danışmayın, mədəniyyət uğrunda mübarizədən danışmayın və s. və ilaqər. Sonra biz deyərik ki, milli müqəddərat, Cümhur-i İslamını buraq dağıdaq və sonra milli müqəddərat yolu ilə məsələni həll edərik. Bu məsələlərdən birisi olubdur. İstiqlal federalizm savaşları, bayraq savaşları və s. və ilaqdır. Və biz fərqli bir yöntəm ortaya qoyduq. Biz Milli Dövlətçilik Şurası olaraq fərqli bir yöntəm ortaya qoyduq. Və dedik ki, inkar yolu ilə olmaz, yox sayaraq olmaz, diktaturaya başvuraraq bu düşüncə olmasın, o biri düşüncə olmasın, mənim düşüncəm olsun deyə olmaz. Bu düşüncələrin ortaq nöqtələrini və harada, hansı məsələlər üzərə vəhdət təşkil etdiyini tapmalı və bunu ortaya qoymalıyıq. Və gəldik, dedik ki, biz milli hərəkatımız bir millətləşmə prosesidirsə və bunun nəhai hədəfi milli dövlət quraraq milli hakimiyyəti gerçəkləşdirməkdirsə, biz istiqlal məfkurəsini, federalizm məfkurəsini, nə bilim, muxtariyyət məsələlərini, muxtariyyət uğrunda mübarizəni, dil haqları uğrunda mübarizəni, mədəniyyət haqları uğrunda mübarizəni, bunların hamısını nəhai hədəfə, milli hədəfə, yəni milli hakimiyyətin milli dövlət vasitəsi ilə gerçəkləşdirilməsi hədəfində birləşdirməliyik. Bu baxımdan dedik ki, bizim düşüncəmiz nə istiqlal məfkurəsinə qarşı deyildir, nə federalizm məfkurəsinə qarşı deyildir, nə muxtariyyət məsələsinə qarşı deyildir, nə dil uğrunda mübarizəni inkar eləmir, nə mədəniyyət uğrunda mübarizəni inkar eləmir, bəlkə bunların hamısını vəhdətdə görür və bir-birini tamamlayan addımlar olaraq görür milli hədəfə doğru. Və bu milli hədəf, yəni milli hakimiyyət uğrunda mübarizənin təşkili uğrunda biz bir mübarizəyə başladıq. Və hesab edirəm ki, məhz elə onun səbəbi nədir ki, artıq dünənə kimi bayraq olaraq əlində tutub bizə qarşı yönləndirdikləri federalizm silahından artıq əl çəkirlər. Biriləri artıq əl çəkir. Federalizmin özünü belə hədəf alır. Çünki biz onu bir mərhələ hədəfi olaraq görə bilərik və biz inkar eləmirik ki, o mərhələdən biz keçməyəcəyik. Dolayısıyla mən fikrimi xülasələşdirim. Bu fərqli düşüncələr amallarda, ideyallarda, milli siyasi ideolojinin formalaşmasında bu kimi amilləri ortaya ataraq. Ay nə bilim, federalizmi qoyaq istiqlala qarşı, filan hədəfi qoyaq filan hədəfə qarşı, filan məsələni qoyaq filan məsələyə qarşı, bu məhz o ortaq nöqtələrin oluşmasına imkan verməməyə yönəlik bir cəhddir. Bu kimə xidmət edər? Kim bunu edir, mən demirəm. Kim edir, bəzən düşüncəsizlikdən dostlarımız belə edir bunu. Amma kimə xidmət edər? Təbii olaraq ki, İran, İstər bu rejim olsun, istər başqa onun sələfi olsun, xələfi olsun. Onlara xidmət edər.
bizə xidmət etməz. Azərbaycan Milli Hərəkatına və Azərbaycan Milli Hərəkatının hədəflərinə xidmət etməz. Mən son dönəmlərdə sürəkli olaraq bu bir sıra videolar, bir sıra düşüncələr qarşımıza çıxır. Başlayırlar. Ay nə bilim, istiqlalçılar milli birliyə mane oldu. Ay nə bilim, federalçılar milli birliyə mane oldu. Taktiki federalçılar milli birliyə mane oldu. Mən hələ bu söhbətlərin içərisində nə dərəcədə bir-biriylə ziddiyyət təşkil edən iki cümlənin ikisi belə bir-biriylə ziddiyyət təşkil edir. Bu videolarda, səsləndirilən videolarda. Amma onların da məqsədləri bundan ibarət deyil ki, hər hansı bir yapıcı bir düşüncə ortaya qoysunlar. Məqsəd bundan ibarətdir ki, milli birliyi pozmağa yönəlik, milli birliyi pozmağa yönəlik təsadüfi düşüncələr Azərbaycan Milli Hərəkatının mahiyyətinə uymayan, mahiyyətinə mütənasib olmayan düşüncələr ortaya atıb, bir düşüncə qarmaşası yaradaraq Azərbaycan Milli Hərəkatında milli birliyin formalaşmasına və dolayısıyla milli gücün, vahid milli gücün ünsürlərinin tamamlanmasına mane olsunlar. Bir məsəl vardır, deyir ki, oğru elə bağırdı ki, doğrunun bağrı yarıldı. İndi düşüncənin ifadəsinə, məfkurənin ifadəsinə, ifadə edilməsinə dözə bilməyən insanlar demokratiyadan danışırlar. Bəyan azadlığından danışırlar, fikir özgürlüyündən danışırlar və hətta Demokratiya Partisi qururlar. Halbuki milli birliyin təminində ictimai rəyi görməzdən gəlmək antidemokratik bir hərəkətdir və bu tarixən millətlər o milli birliyi formalaşdırmaq üçün, məsələn, türklər qurultay formalaşdırıblar, o ictimai rəyi milli birliyin formalaşmasına daxil etmək üçün türklər qurultay formalaşdırıblar, fransızlar forum deyə ortaya atıblar, antik Yunanda agora deyə ortaya atılıbdır. Yəni, ictimai rəyin təsirini öyrənmək üçün və onun milli birliyə qatqısını sağlamaq üçün. Bunu bütün millətlər eləyiblər, amma bizimki deyir ki, traktor meydanlarında, traktor qurultaylarında insanlar çıxırlar, Azərbaycan bayrağını qaldırırlar və orada bayaqları Sadıq bəy ifadə elədi, öz milli şüarlarını səsləndirirlər və deyirlər ki, Fars haram, mən haram. Bunu deyirlər və bu demokrat partili, demokrat insanlarımız, demokrat düşüncəli insanlarımız və siyasətin təməlini oluşturan nadir şəxsiyyətlərimiz bu düşüncələrə dözə bilməyərək elə bağırırlar ki, doğrunun bağrı yarılsın. Amma doğru yerindədir və öz fikirlərinin üzərində israrla durmaqdadır. Çingiz bəy, təşəkkür edirəm. Sadi bəy, vaxtımız azalıbdır. 4-5 dəqiqə vaxt var. Onu da belə bir sualla istəyərdim, cavablandıraq və yekunlaşdıraq. Nədir o sual? Milli birliyin, mənim fikrimcə belə düşünürəm və onu da sual kimi sizə verirəm. Milli birliyin ən gözəl formullarından biri elə Güney Azərbaycan Milli Hərəkatdır. Və onu təqdim elədiyi şuardır. Azadlıq, ədalət, milli hökumət. Bundan net ideoloji fikir ola bilməz. Və Güney Azərbaycan Milli Hərəkatının özü milli birliyin bir formuludur. Siz necə düşünürsünüz? Elə o formuldan istifadə olunsun? Əlbəttə, bu yanaşma Sayın Çingiz bəy söhbətlərində də vurguladı. Yəni, biz millətin o iradəsinə başvurduq. Millətimizin apardığı o milli siyasi mübarizənin həm də bir keçmişi var axı. Onun tarixi şuuru var. Tarixi şuur çox önəmli məsələdir. O tarixi şuuru da silməyə çalışırlar. O şuarları dəyişdirməyə çalışanlar da var.
Hatta mesela azadlık, adalet, milli hükümet şuarını bir ara geldiler, cəhd elədilər, onu ayrı ayrı formaya salsınlar, değişsinler. Ve orada mesela bakın insanlara azadlık, milletlere istiklal şuarını Azerbaycan Milli Hareketi'nde verilir. Azadlık, adalet, milli hükümet şuarını Azerbaycan Milli Hareketi verirdi ve onun üzerinden Ərəblər, Bəluçlar bu şuarı səsləndiriblər. Deyiblər ki, gəliblər, deyiblər ki, biz aparacağımız milli azadlık hərəkatını Azerbaycanlardan öğrenmeliyik. Onların aparıcı o faaliyetleri bizim de milli hareketimizin güclenmesine sebep olabilir. Bakın görün bunun hem de təsir edici gücüne bakın. Yani milletimiz öz meselelerini milli şuuruyla, siyasi şuuruyla, tarixi şuuruyla ortaya koyur. Ve bu anlama gelir ki biz etnik grup, qəbilə falan değiliz. Biz bir milletik. Milli siyasi hakimiyet, dövlət kurma bizim hakkımızdır ve o proses aparılır. İndi bu prosesin gedişinde milli birliğin sağlanılması için bir diyalog da lazımdır axı. Milletle diyalog aparasan, toplumsal diyalog lazımdır, gruplar arası diyalog lazımdır, fərqli fikirler arasında ortak diyalog lazımdır. O diyalog prosesine gelende mesela diye ki biz izah edirik ki bizi milli azadlık hərəkatımızın mahiyetinde ana dili, musiqi bizim mədəni irsimizle bağlı. Bütün fəaliyyət alanları çok yaxşıdır, əladır, gerek belə devam eləsin. Yani o uşaq ki gəlir öz ana dilində bir şeir oxuyur, o belə bu milli azadlık hərəkatının irəliyə getməsinə kömək edir. Bundan açıq nə demək lazım? Sonra deyirik ki, milli siyasi gələcəyini müəyyən etmək istəyən bir milletin milli iradəsi ortada olmalıdır. O iradə nə istəyərsə o olacaq. Öz müqəddəratını, öz gələcəyini bir millet ortaya qoyacaq. Ona görə də istər federal olar, istər konfederal olar, istər istiqlal olar. Amma bu süreci, yani minimum haqdan, maksimum haqqa gedən yolda, prosesdə milletin qabağını kəsmək, onun diyalog imkanlarını əlindən almaq, fərqli fikirlərin ortaq fikirə gəlməsinə mani olmaq oyunları qəbul edilməzdir. Bir gün gəlir deyir federal, o birisi gün gəlir deyir yox o olmadı. O birisi gün gəlir, yox, bu da olmadı. Milli hərəkətin şuarlarını dəyişir. Çingiz bəy demişkən, özünə də demokrat adı qoyur. Sonra o tərəfdən də baxırsan, maceranın öz içinə, bayaqki söhbətimdə dedim, bu Azərbaycançılıq əsasında formalaşan milli siyasi hərəkat, onun vahid milli gücə oluşması süreci, təmsilçiliği vesairesini vurmaq ve yine de İrançılığı müxtəlif formada bu prosesin merkezine getirmek. Bak fikir verirsiniz. Adamlar deyir, ikide bir İran deyir. İkide bir İran deyir. İkide bir İran deyir. Sonra danışan da deyir, kardeş bu el çekti de bununla. Sonra deyir, bəs biz harda özümüzü deyəndə ki Azərbaycanda, Azərbaycan, Azərbaycançılıq o millət əgər o bayrağı qaldırırsa, o bayrağa saygı göstərəcəksə. Əgər deyirsən ki, millətin iradəsi sənin üçün önəmlidir. Nəysə, sözü uzatmayaq. Sayın, vaxtımız da yekun Nasir bəy. Vaxtımız da bitti bəy. Vahid milli gücün oluşturulması prosesi təbii ki mürəkkəbdir. Ama
biz də onu aparmağa çalışırıq. Təbii, mürəkkəbdir, amma mümkündür. Yəni, bugün digər millətlərin formalaşdırdığı milli birlik və dövlətçilik ənənələrin formalaşdırması, dövlətin yaradılmasında bu amil çox mühüm əhəmiyyət kəsb edir və biz bunun ötəsinə lazımıza gələcək. Mənim üçün çox maraqlıdır, növbəti verilişlərdə bu sualı verəcəm. Yəni, milli gücün formalaşmasında milli ideologiyanın, milli ideoloji amillərin rolu, Kuzey Azərbaycanda formalaşan milli ideologiyanın Kuzeydə formalaşan milli ideologiyanın Güney üçün örnək olma ehtimalı. Onlardan istifadə edilmə ehtimalları. Bax bu mövzu da çox diqqətə layiq bir mövzudur. İstərdim sizin razılığınızla növbəti verilişlərdə bu sualı mən sizə verim. İndi isə vaxtımız yekunlaşdı. Minnətdaram hər ikinizə. Cingiz bəy sizə də təşəkkür edirəm. Sadiq bəy sizə də. Maraqlı söhbət oldu. Hörmətli tamaşaçılar, bununla da bugünkü verilişimiz yekunlaşdı. Növbəti görüşlərə qədər.